Şirvan Aspetroğlu da hazırda buradayıq. Gəlmişik, baxın, avtomobillər gözləyir dizel üçün. Bax, burada rafta gözləyir. Bu bayaqları kişilər çox əsəbləşdi. Qabaqda da Şagman markalı avtomobil görürsüz, dizeli vurur. O da ki, bakı çox böyükdür. Burada növbə yaranıb. Burası maraqlı məqam nədir? Bu bir işçinin bir neçə işi, yəni həm dizelə baxıb, həm o yanda gedib digər avtomobilləri yola salması. Yəni Aspetrol buranın işçisi, yəni bu qədər mi azdır ki, insanları bu qədər narahat eləyirlər? Mən buradan Aspetrol rəhbərinə xahiş edirəm, bu məsələni nəzarətə götürün. O təsəvvür edin ki, o gördüyünüz ora dizel yazılıb. Baxın, gördünüzmü? Onun həm bu tərəfində vurulma benzin, yəni yer var. Digər tərəfdə də var, amma digər tərəf yola düşür. Bunu necə tənzimləmişsiniz ki, dizel təkcə bir dənədir. Bax, buradadır, onun da bir tərəf işləyir, digər tərəfi yola düşür. Bunu yolu, belə deyək də, bunu quraşdıranda bu rəhbərlik necə nəzərə alıb, hansı meyarlardan gətirib qoyub düz bura ki, bir tərəfli işləyir. Yəni belə şey olmaz, ən azından bunun yerini dəyişin. Münasib bir yerə qoyun, cəmaat iki tərəfli işləsin, vursun. Həm də işçi məsələsi. Çox xahiş edirəm. Mən görürəm ki, işçinizin biri burada gah həmin buranı vurur. Bax, indi qoydu bura şlanqı, getdi digər tərəfə işləməyə oğlan. Baxın, görürsüz, yoxdur orada. Orada görürsüz, şlanq benzin, yəni dizel dolur avtomobil, amma işçi yoxdur. Nəyə görə? Çünki işçi gedib digər tərəfdə vətəndaşı benzinin vurur. Yəni bir işçi neçə işi görməlidir? Mən xahiş edirəm, Aspetrol rəhbərliyi, bu məsələləri nəzərə alın. Belə bir abırçılıq olmaz. İnsanlar, baxın, narazıdır.